Əziz kanal izləyicilərimiz, hal-hazırda biz Masazır qəsəbəsində Akim Abbas o küçəsindəki 569 nömrəli marşrutun yolunda, marşrutda bir boş avto avaz metrostan gedir. Birlik iki mərtəbəli, tam sənədli həyət evi təqdim edirəm. Həyətə bir maşını rahat şəkildə keçə bilər. Döşəməsi betondur. Ev yerdən də kürsülüdür bu. Bu qaydada kürsülüdür. Bu darvaza hissəsidir. Həyətin su xətti də çəkilib, sərqaşlaşıb təhvil verilir qiyməti çox gözəl qiymətədir. Nağd satılır. Sonra gəzləsaz, qiymətlə bağlı məlumat dəl də dəsizsiniz. Çox münasib qiymətə təklif olunub. Deyərdim ki, təcili bir evdir satılmasıdır. Ona görə də bu qiymətə təklif olunur. Hətta yerində də az miqdarda da olsa endirim olacaq. 2 otaqdır. Belə 2 mərtəbəli bir evdir. Hətta bu 2 otağı 3 otağa çevirmək də mümkündür. Sonra gəzləsaz, qiymətlə bağlı və gedişatı, yəni evin içində olan şəraiti tam şəkildə sizə göstərəcəm. Burada kombi üçün çıxış verilib. İstifolun xətləridir, kombinin xəttidir, cərayandır, qazdır. Hamsa hazır vəziyyətdədir. Belə bir də üç görünüşü var. Tam əhatəsi də yaşayışlıdır. Suyu, qazı, işığı, kanalizasiyası hər bir şey var. Marşrutla da evin arası marşrutla bu evin boşal sıxından keçir. Evin yeri höndürdü. Evin yeri höndürdü. Marşrutla birbaşa avtobaza metrosuna gedir. Bu hissəy keçirik. İlk otaq dəhlizə daxil oluruq. İkinci mərtəbə qalxın pilləkəni görürsüz. Döşəmə granitdir. Döşəmə düz sona qədər granitdir, 6 tan istipoldur. Mətbəx üçün yer burda nəzərdə tutulub. Bax bu hissə mətbəx üçün nəzərdə tutulub. Orada bir otaq var. Burada bir hamam otağımız var. Bax belə bir hamam otağıdır. Və bu da giriş hissəsini göstərir. Bir daha sizə bura mətbəx yığılandan sonra dəhliz giriş hissəsidir. Pləkan 6 hissəsidir əlavə lazımsa şeylər yığmaq üçün. Sonuna qədər izləsəniz çox gözəl qiymətdir. Yəni bazarda deyirəm ki, bu formada evim, bu qiymətlə təklifi deyirəm ki, yoxdur və hətta bu qiymətdən əlavə də endirim də az miqdarda olsa olacaq. Və burada da bir otağımız var. Getə bir, bir otaqdır. Burada da döşəmə granitdir, altı istip oldu. Nüallə istəsən, bunu istəsəbronu qonaq otağı da edə bilər, istəsə buranı yataq otağından çevirə bilər. Burda istif puldur. Hətta kombi xətləri də ayrıca yenə də çəkilib. Bu belə bir otaqdır. Sənəti var, çıxarışıdır. Birbaşa notarius dalğısıb qalacaq və nağd satılır. Dəhlizin də özünün ayrıca yenə də su xətti, kombi xətti təzədən çəkilib. Mətbəx nazor, və mətbəx yığılması ortadan fərqli görünüş alacaq bura və qalxıram ikinci mərtəbəyə manişratı göstərəm. Və burada yuxarıda da bir yataq otağımız var. Yenə bir daha təşəkkür üçün vurğulayım ki, lazım olsa müştəri istəyinə uyğun bu yataq otağını hətta qonaq otağına çevirə bilər. Yenə böyük bir otaqdır. Döşəmə laminatdır. Yenə lazım olsa bunu qonaq otağı kimi də istifadə eləyə bilər, hətta yataq otağı kimi də istifadə eləyə bilər. Belə bir geniş otaqdır. Özün ayrıca pəncərəsi var. Yuxarıda da kombi xətti çəkilib tam hazırdır bəli belə tam hazır konkretləri çəkilib. Və 3 otağa necə düzətləyə olarlar haqqında ola bilər bir məlumat verim sizə. Qata hərisin bu hissəsinə əlavə belə bir poye qoyulub. Yəni özün pəncərəsi var. Pəncərəni niyə vurğulayıram? Lazım olsa bu hissəni hərdurub və ya ki alçıpanla bağlatdırıb bu hissəyə bir qapı qoymaqla buranı deçki, yəni uşaq otağı eləmək olar. Yəni 3 otağa çevirmək mümkündür. Və belə bu hissənə bağlayıb bura bir qapı qoyub üzbüz qapanır. Burada bir şohorta eləmək olar. Bu evin də qiyməti 33.000 manata değilir. Ya yəni, əvvəlcə qiyməti tam fərqli idi, indi 33.000 manata değilir, təcili satılır. Nağd satılır. Bir daha alana Allah xeyir eləsin, satana da Allah xeyir eləsin. Gəlib yerində baxandan sonra da az miqdarda yenə də endirim eləyəcəksiniz. YouTube və Instagram kanalımı abunə olmaqdan unutmayın. Abunə olun ki, satışa çıxacaq bina və həyət evlərlə bağlılumat. İndi güncə iç vur sizlər izləyə biləsiniz. Son qədər izlədiyinizə təşəkkür edirəm.